Salam. Dünyada yayımlanan bəzi erməni pərəst media saytları Azərbaycanın digər dini təriqətlərə aid tarixi abidələr fonunda daha çox özünün tarixi abidələrinə önəm verdiyindən yazır. Xub, əvvəla bu cür ittihamın özü belə dərindən düşünüləndə təərifdir. Dünyada dövlətlər var ki, öz mədəniyyətlərinə belə xor gözlə baxırlar. Nümunəyi Süxnü dövlət olan Ermənistan Respublikası. Və ermənilərin öz ərazilərində alban kilsələrinə, müsəlman məscidlərinə, yezidi kürdlərin dini məbədlərinə, rus pravoslav kilsələrinə qarşı illərlə törətdikləri vandalizm aktları. Ancaq Yeravanda Türkiyədən köçürülmüş ermənilər bir əsr ərzində 49 məscidi yerlə yexsan eliyiblər. Şəhər yaxınlığında tikilmiş 16 alban kilsəsini söküb yerinə Qriqoriyan məbədi tikiblər. Mən hələ onların Qarabağda və ətraf 7 rayonunda son 30 il ərzində törətdikləri vəhşiliklərdən danışmıram ha. İndi medianın əsas işlək prinsipi olan ədalətliliyi pozmuş olan bu muzlu mətbuat nüshələri ən azı Azərbaycanın işğaldan azad olunmuş torpaqlarında Xristiyan Ermənilər tərəfindən dağıdılmış Xristiyan kilisələrinin bərpa etdiyini görəsən nədən və hansı məbləğə unudub. Azərbaycanlı zehniyyatı binədən tolerantdır. Erməniləri Çar Rusiyası, İrandan və Türkiyədən Torpaqlarımıza köçürüb onlar üçün süni bufer dövlət yaratdığı ən yaxın tarixdən hələ çox-çox əvvəllər bizim coğrafiyada İran, Turan, Makedoniya, Rim, Çin, Mongol, Rus və digər imper ambisiyalı toplumların yürüşləri arealında öz tərkibində formalaşmış və bu xaosik mühitdə özəl mədəniyyətini, dinini və dünya görüşünü formalaşdırmış olan Azərbaycanlı zehniyyatı dünya çapında belə çox ünivərsal mədəniyyət sahibidir. Bizim ərazidə xristiyan, müsəlman, yahudi, altəşbərəs, təkke və təriqətlər daxil müxtəlif baxışlar sintez olunmuş şəkildə əsrlərdir ki, mövcuddur. Və biri digərinə heç bir halda mane olmur. Əksinə, biri digərini ruhlandırıb tam yeni fazə keçirir. Ancaq Azərbaycanda müsəlman məbədində xristiyan şam yandırılır. Ancaq Azərbaycanda kilsədə nəzr paylanılır və belə bir zehniyyətin qurduğu dövlətin və digər xalqların məbədlərinə münasibəti əlbəttə ki adekvat olacaqdır. Azərbaycan işğaldan azad olunmuş ərazilərə və daha çox da Ermənistan'a gələcək UNESCO-nun müfəttişləri qarşısında dağadılmış müsəlman mədəniyyətinə aid olan tikililərin tam siyasını qoyub. Dünya mediası Ermənlərin bu abidələrə qarşı törətdikləri vandalizmin mahiyyətindən terrorçu şuurundan daha çox yazmaqdansa Azərbaycanın heç olmayan problemlərini qələmə aldılar. Bakının düz mərkəzində 2 əsr bundan qabaq inşa olunmuş bir erməni kilisəsi var. Tanıyırsınız? Bu kilisənin işçiləri də bu gün də ermənlərdir. Dünən də elə idi. Mən bu gündən heç tanışmıram. Bakıda vəzifə belə tutan ermənləri xatırlamıram. Ermənlərin bu gündə axtardığımız 4000 Azərbaycan türkünün Ermənistanda əsir kimi saxladığı bir dövrdə belə 90-cı illərdə Ermənistandan zorla döyülərək, öldürülərək qovulmuş kütlələrin ağlına belə o kilisəyə xəterə yetirmək fikri gəlməmişdi. Bilirsinizmi niyə? Ona görə ki Allah ibni dağıtmaq bizim dini və ətdik kodumuzda yoxdur. Biz bütün dinlərə, millətlərə hörmətlə yanaşırıq. Onların dünya görüşünü anlayırıq, tanıyırıq, qəbul edirik. Amma bizim də dinimizə, dilimizə, imanımıza, inamımıza Və nəhayət müstəqil dövlətimizə hörmət etməyi digərlərindən tələb edirik. Azərbaycan öz ərazisində bütün dinlərə aid olan məbədləri inşa və bərpa edir və edəcək. Tarixi tikililəri yenidən tikir və tikəcək və bölgədə insan faktorunun önə çıxmasını, stabil gələcək naminə sülhün garantiyasını istəyir. Əslində Avropa Birliyinin də Ermənistan qarşısında qoyduğu tələblər bizim fikirlərimizə adekvatdır. Mənim üçün şəxsən Ermənlilərin qan ilə qazdıqları kütləvi Azərbaycanlı məzarlıqları son dövrün və bölgənin ən böyük dini və tarixi abidələridir. UNESCO da bütün dünya mətbuatı da bundan yazmalıdır. Bu gün də biz 4000 vətəndaşımızın ağabətindən bir xəbərik, xəbərsizik. Onların hər biri mənim üçün bir tarix abidəsidir. Və onların adlarının bərpası diplomatik uğurdur.